bilirik ki, hazırda koronavirus pandemiyası mövcuddur və bundan bağlı olaraq əksər dünya ölkələrində olduğu kimi bizdə də boşlaşmalarda müəyyən məhdudiyyətlər var. Bu səbəbdən də biz ilkin olaraq hələ ki 40 ölkəyə məhsul ixracını təşkil edə bilirik poçt vasitəsilə. Bu ölkələri Çin, Singapur, Hong Kong, Tayvan, həmçinin Avropa ölkələri, Amerika Birləşmiş Ştatları, Yaponiya və Böyük Britaniya kimi ölkələrə biz artıq məhsulların ixracını İsrail və Türkiyədə əlavə etmək istəyirəm. Həmçinin 40-ədək ölkəyə biz artıq Amazon və eBay platformaları vasitəsilə Azərbaycan məhsullarını poçt daşımaları yolu ilə təklif edə bilirik.